Göl'də tükürpədici yol qəzası olub, sərnişin avtobusu ilə yük maşını toqquşub, ölən və yaralananlar var. Ətraflı bölgə müxbirimiz Ülvi Telman Soyun materialında. Hadisə gecə yarı Bakı-Qazax avtomagistralının 364-cü kilometrliyində Göygöl rayonunun ərazisində baş verib. Bakıdan Gürcüstan istiqamətində hərəkət edən sərnişin avtobusu KAMAZ markalı yük maşını ilə toqquşub. Qəzadan sonra avtobus yanmağa başlayıb. Hadisə zamanı 2 nəfər dünyasını dəyişib, 19 nəfər xəsarət alıb. Ölənlərdən biri 9 yaşlı Fuad İskəndərov, digəri isə 31 yaşlı Elvin Kərimovdur. Yaralı sərnişinlər Gəncədəki təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Gətirilən xəstələr baxıldı, 2 nəfər reanimasiya şöbəsinə yerləşdirilib, vəziyyətləri ağır olduğuna görə, 5 nəfər travma şöbəsinə, 12 nəfər ambulator yardım olduqdan sonra ambulator müalicəyə buraxılmışdır, 1 nəfər xəsarət olmamışdır. Xəsarət alan sərnişinlər hadisəni belə xatırlayır. Avtobus bak dedi, yolbaşı gidiyor. Yolbaşı gidiyor, yolbaşı gidiyor. Bir işe maşın kalanına geçirdiler. Oradan bu uşaklar, canlar uşaklar. Geliyorum da hemşe onu uşak oturup onlara şükür gördü. Ben özüm turladım. Normal idi, o yıldardır çalıştılar. Yanan avtobus fövqəladə hallar nazirliyinin xilas ediciləri tərəfindən söndürülüb. Fakt üzrə Baş Dövlət Yol Polisi İdarəsində araşdırma aparılır. Hər iki avtomobilin sürücüsü saxlanılıb, dindirilir. Hələlik qəzanın hansı səbəbdən baş vermişi ilə bağlı açıqlama verilmir.